Həzəslanovda qanuni 3 otaq, 105 kvadrat metr ümumi sahəsi olan mənzilin mətbəx hissəsindəyəm. Mənzilimiz təmirdən yeni çıxıb, təmirdən sonra da yaşayış olmayıb. Mətbəx mebelimiz membran materialından hazırlanıb. Mətbəximizin qarşısında eyvan var, kondisionerimiz də yerləşdirilib. Giriş qapımız bu hissədəndir. Dəhliz hissəmiz və mətbəximiz isti döşəmədir. Təmir səliqəli və gözəl şəkildə təmir olunub. Bura mənzilimizin ümumi olan hamam otağıdır. Sanitar qovşağımız da hamam otağımızın tam yanındadır. Gördüyünüz kimi. Bu hissə mənzilimizin birinci yataq otağıdır. Döşəməmiz laminatdır. Divar kağızları zövqlü şəkildə seçilib, işıqlı bir gözəl mənzildir. Qonaq otağımız həmçinin burada da kondisioner yerləşdirilib, pərdəsi asılıb. Alqı-satqı günü mənzilə birbaşa köçüb yaşaya bilərsiniz, əşyalarınızı yerləşdirib. Bura mənzilimizin böyük yataq otağıdır. 105 kvadrat metr 15 mərtəbəli binanın 3-cü mərtəbəsi 335 min manat qanuni 3 otaqlı mənzil. Kim alacaqsa Allah xeyir versin.